Sağlam həyat tərzi başlı başına sağlamlıq deməkdir. Sadəcə bir neçə vərdişlə sağlam həyat tərzi keçirə bilərsiniz. Məsələn, siqaret çəkənlər çəkməyənlərə nisbətən yorğunluqdan daha çox şikayətlənir, eşitmə problemi ilə 70% daha çox üzləşirlər. Hər bir insan yaşadığı müddət ərzində 22 kilogram dəri itirir. Erkən yaşlarının fiziki cəhətdən fəal həyat sürmək vacibdir. Bura idman, qaçış, üzgüçülük, hərəkətli oyunlar daxildir. Elementar gigiyenik qaydalara əməl etmək, vaxtı-vaxtında tibbi müayinələrdən keçmək də sağlam həyat tərzinin bir parçasıdır. Daha aktiv həyat tərzi üçün işləyərkən hər saatin əvvəlində ayağa qalxıb 2-3 dəqiqə gəzin və bunu tez-tez yadınıza salın. Nahar vaxtı ofisdən çıxırsınızsa 20-30 dəqiqəlik qısa gəzinti edin. Əgər nahar vaxtı çölə çıxa bilmirsinizsə 3-4 mərtəbə pilləkən çıxıb düşün. Hər kəs yaxşı bilir ki, məşq edilmədiyi halda əzəllər zəifləməyə başlayır. Ürək də əzələ toxumasından ibarətdir. Ona görə digər əzəllər kimi ürək əzələsinə də müəyyən dərəcədə fiziki gərginlik lazımdır. Əgər idmanla məşğul olmaq üçün vaxt tapa bilmirsinizsə, həftə sonu 2 günlük uzun gəzintiyə çıxın.